Da zamanımızın en görkemli şairlerinden biri. Dövrümüzün, çağımızın en mühteşem şairlerinden biri Ayaz Arabaçı'nın elə təzəcənə yazdığı ve Facebook sayfasında gördüğüm bir şiiriyle size müraciət edirim. Ayaz Arabaçı yazır ki, bize yazır, media əhlinə yazır. Deyir ki, soxma gözümüzə kəfi qabardıb, biraz meyvəni yaz, biraz məti yaz. Gedib küçələrdə mövzu gəzirsən, yaz da, yaz, bu boyda qiyaməti yaz. Çərxin gedişini dala çevirmə, boş yerə çamurda mala çevirmə, qələmin ağzını yala çevirmə, hər yeri bürüyən üfunəti yaz. Nə yapsan, həp ayıb, həp qəbahətdir, indi fikrindəki hansı cəhətdir, yazmağa başına şey mi qəhətdir? Ay zalim oğlu, zəhər yaz, ağu yaz, ilan əti yaz. Abeyn mayonez kəlləsi motal. Sənin havan üçün deyildir otar. Atını, itini kənarda otar. Nə nifrəti kullan, nə rəğbəti yaz. Onsuz da enib bayrağı sözün. Məsələn, bax elə biri sən özün. Bu bir haqq işidir. Nə görsə gözün, bəzəksiz, düzəksiz. Tam və qəti yaz. O tam və qəti qələbə deyir ki, köhnə yaralara dəyib sulatma, yazıqdır can üstə sözü, ulatma, qələmə bu qədər quyruq bulatma, yaza bilirsənsə, həqiqəti yaz. Eşq olsun zəmanəmizin ən möhtəşəm şairlərindən biri Ayaz Arabaçıya. Bu söz də hamıya aiddir. Media belə olmalıdır. Yaza bilirsinizsə, həqiqəti yazın. Deyə bilirsinizsə, həqiqəti deyin. Deyə bilmirsinizsə, varın, külünüzü, küpünüzü yığın, bu sahədən gedin.